Salam, hər vaxtınız xeyirli olsun uşaqlar. Ümid edirəm yaxşısınız. Bizim bugünkü mövzumuz ikinci fəsil dəyərlər və sağlamlıq mövzusu. Bu fəslin 5-ci dərsi olan dövlətimiz mövzusu olacaq. Təbii ki, dövlətdə nələr olur? Dövlətin əlamətləri, prezident, ordu və dövlətimizin dili ən vacib elementlərdən və ünsürlərdən biri hesab edilir. Sonra, gəlin indi biz bunun haqqında danışaq. Deməli, dövlətimiz bayrağımız qürur mənbəyimizdir. Dövlət gerbimiz müstəqilliyimizin rəmzidir. Dövlət himnimiz vətənə məhəbbətimizin ifadəsidir. Uşaqlar, bunlar görürsünüz ki, qırmızı, daha doğrusu mavi, qırmızı və yaşıl rəngdə yazılır və bunların da hər halda mənalarını bilirsiniz nəyə görə. Birincisi, Azərbaycan Respublikasının bayrağı 3 rənglidir. Göy rəng, qırmızı rəng və yaşıl rəng, ortasında aypara və 8 güşəli ulduzu da görmüş oluruq. Bayrağımızdakı olan mavi rəng türkçülüyü, qırmızı rəng müasirliyi, yaşıl rəng isə İslamın simvoludur. Yəni bir İslami dəyərlərə sahib bir ölkənin belə deyək ki, sistemindən söhbət gedir burada. İndi biz keçid alaq birincisi suallara. Dövlət rəmzlərindən başqa daha nələrə hörmətlə yanaşmalıyıq? Dövlət rəmzlərindən başqa əlbəttə ki, biz sadəcə dövlət rəmzlərimizə hörmətlə yanaşsaq, digər şeylərə hörmətsizlik edərsək, bu o qədər də belə deyim də, yəni hörmət kimi sayılmayacaq. Nəyi nəzərdə tuturam uşaqlar? Söhbət bəli, gerbdir, bayraqdır, yəni himndir. Məhz bunlar dövlətin əsas belə deyim ki, əlamətlərindən da, yəni daha çox rəmzlərindən biridir. Bunlara hörmətlə yanaşır. Amma eyni zamanda qəbul edilən qərarlara, konstitusiyaya, məsələn, Azərbaycan Respublikasının konstitusiyası var. Orada olan qanunlar ən ali aktlar hesab edilir. Məsələn, konstitusiyaya hörmət, bundan başqa müəyyən zaman tarixlərimiz var. Məsələn, 28 may, 20 yanvar, 26 fevral, 31 mart, soyqırım günləri, eyni zamanda müstəqillik günümüz, bayraq günü, konstitusiya günü, bunlara da önəmli qələbə günü 8 noyabr, bunlara da xüsusi ehtiramla hörmət eləməliyik və həmin günə özəl olaraq da biz də öz vətən borcumuzu yerinə yetirməliyik. Məsələn, 8 noyabr tarixində qələbə günümüzdür bildiyimiz kimi, yəni zəfər günüdür. Orada ən azından Zəfər parkına gedə bilərik və yaxud hərbi qənimətlər parkında ola bilərik. 28 may bildiyimiz kimi Azərbaycan Xalq Cümhuriyyətinin yaranışı günüdür. Onunla əlavə olaraq bir tədbirdə iştirak edə bilərik. Ən azından müəyyən bir fəaliyyətdə iştirak etmək bizim həm vətəni borclarımızı yerinə yetirir, həm də ki bizi daha geniş insanlara sosiallaşmağa, daha çox insanı tanımağa sövq eləmiş olur. Ölkəmizi təqdim etmək üçün hansı bilgilər verməliyik? Harda yerləşir? Azərbaycan Cənubi Qafqazda yerləşir. Azərbaycanın bayrağı məhz rəmzlərindən danışmazsan, gerbindən, bayrağından, eyni zamanda nə qədər əhali yaşayır? 10 milyon 200 min əhali yaşayır. Bunları qeyd edə bilərsən. Paytaxtımız Bakı şəhəridir. Sahəsi 86.600 kvadrat kilometrdir və s. və s. Bunlar haqqında qısa məlumat versəz, elə Azərbaycanı ən azından və yaxud Azərbaycanı Üzeyir Hacıbəyovu desəz, Koroğlunu desəz, Nadir Şahı, Şah İsmail Xətaini, Dədə Qorqudu və s. bunları desəz, ən azından Oğuz yurdu Azərbaycanı ən azından tanıyan olacaqdır. Keçid alaq növbəti hissəyə. Müzakirə, vətən bölünməz fikrini necə izah edirsiniz? Uşaqlar, vətən anlayışı, ölkə anlayışı, dövlət anlayışı tamamilə bir-birlərinə fərqli şeylərdir. Mən bunları çox hamısını izah eləsəm sizin beyniniz qarışacaq. Ona görə qısa bir sual aydınlıq gətirim. Vətən odur ki, məhz Azərbaycan dahi şairlərindən olanlar burada çox gözəl vurğulayıb. Nə deyib? Uğrunda ölən varsa vətən var. Yəni uğrunda ölən varsa vətəndir. Vətən uğrunda ölən varsa vətən. Amma burada nəyi nəzərdə tuturuq? Vətən bölünməz. Oradakı insanlar əgər orada qaldığı sürəcə, məsələn, Azərbaycan zamanında 2 yerə bölündü. Şimali Azərbaycan, Cənubi Azərbaycan. Cənubi Azərbaycanda indiki İranın tərkibindədir və 40 milyona yaxın Azərbaycan türkü var orada. Sizcə vətən bölünübmü? Bəli, Azərbaycan indi 2 hissəyə bölündü. Amma bəs orada
Xalq o adət-ənənələri yaşadırmı? Bəli. Xalq o adət-ənənələrimizi qoruyur. Xalqımız Azərbaycan dilində danışır. Xalqımızın öz ən azından müstəqil bayraqları var. Özlərinin futbol komandaları, yarışları, təhsilləri və s. və s. Onlar ən azından bir şeylər eləyirlər özləri üçün. Deməli, vətən əslində bölünməyib. Vətən sadəcə iki hissədən ibarətdir də demiş ola bilirik burada. Nəyə görə? Çünki ən azından orada olanlar bizlər kimidir. Biz ən azından Cənubi Azərbaycana, Ərdəbilə, Təbrizdə getsək, həqiqətən də onlarla bizim necə də uyğun olduğumuzu görəcəksiniz. Deməli, əslində vətən bölünməzmiş. Yəni, söhbət bunu sizə necə başa salım? Maddi olaraq iki hissəyə bölünməkdən getmir. Söhbət mənəvi olaraqdan gedir. Mənəvi olaraq bölünməzdir vətən. Xalq orada adət-ənənələrini yaşadır. Xalq orada bir-biri ilə o vətən sevgisini yaşadır. Xalq özü üçün, xalqı üçün bir şeylər eləyir uşaqlar. Ona görə də mənəvi olaraq vətən bölünməzdir. Azərbaycan Respublikasının xəritəsini göstərən şəkil çəkin. Bu arada uşaqlar bunların hamısını sizə izah eləyəcəm. Deməli, birinci gördüyünüz şəkil Türkiyənin xəritəsidir. Paytaxtı Ankara şəhəridir. İkinci gördüyünüz xəritə Qazaxıstanın xəritəsidir. Paytaxtı Nur-Sultan şəhəridir. Və bu arada Nur-Sultanın əvvəlki adı Astana şəhəri olub. Astana. Astara yox, Azərbaycanın şəhəri yox. Astana. Belə. Üçüncü isə Azərbaycanlıdır və Azərbaycanın paytaxtı Bakı şəhəridir və ən böyük şəhəri də elə Bakıdır. Sonra milli pulumuzun üzərindəki xarı bülbül simvolu nəyi təmsil edir? Xarı bülbül simvolu bildiyimiz kimi Şuşada bitən bir çiçəkdir və Qarabağ adət-ənənələrini təmsil edir. Sonra üçüncü, bu uşaqların hansının fikrini düzgün hesab edirsiniz? Oğlan deyir, əmim oğlu Gürcüstan vətəndaşıdır, onun sənədi Gürcü dilində yazılıb. Məncə bu düzgün deyil, axı o Azərbaycanlıdır. Məncə düzgündür, çünki o Gürcüstan dövlətinin vətəndaşıdır. Uşaqlar, milliyyətlə dövlət anlayışını bir-birindən fərqləndirmək lazımdır. Mən Azərbaycanlı ola bilərəm. Amma vətəndaşlıq siyasidir, yəni vətəndaşlıq mənəvi bir proses deyil. Vətəndaşlıq qanunidir, hüquqidir. Mən Azərbaycanlıyam, o demək deyil ki, istədiyim ölkədə gedib Azərbaycan kimliyindən elə orada istədiyim qədər qala bilərəm. Elə bir şey yoxdur. Doğru fikir qız deyir. Məncə düzgündür. Bəli, mənim dayım oğlu məsələn Gürcüstandadılar. Daha doğrusu bibim oğlu. Onlar da orada məsələn Gürcüstan vətəndaşı. Gürcücədə yazılır. Uşaqlar, kim hardadırsa, oranın qanunlarına, dilinə, hüquqi qanun və qaydalarına əməl etməlidir. Bunu hər zaman deyirəm. Və biz buna da hörmət etməliyik. Qız doğru deyir. Bizim mənəvi olaraq kimliyimiz, vətəndaş olaraq kimliyimizi həmişə təsdiqləməyə bilər. Yəni mən Azərbaycanlı ola bilərəm, amma Azərbaycan vətəndaşı olmaya da bilərəm. Məsələn, Almaniya vətəndaşı ola bilərəm, İspaniya vətəndaşı ola bilərəm, Kosta Rika vətəndaşı ola bilərəm və s. Sual 4. Azərbaycan Respublikasının dövlət dilindəki bu misraları necə izah edirsiniz? Azərbaycan, Azərbaycan, ey qəhrəman övladın şanlı vətəni. Burada uşaqlar nədən gedir? Yəni Azərbaycan qəhrəmanlar, Şah İsmayıl Xətai, Koroğlu, Dədə Qorqud, Cavanşir, Babək və s. O qəhrəmanların, qəhrəman övladlarının vətənidir. Yəni Azərbaycan qəhrəmanlar ölkəsidir. Onu demək istəyir burada. Özünüzü yoxlayın. Dövlətin əlamətlərinə nələr daxildir? Ərazi, nə qədər ərazisi var? Müəyyən qədər əhalisi olmalıdır. Sonra paytaxtı, ordusu, vahid pulu və belə deyək ki, müəyyən bir dildə danışmalıdır uşaqlar. Yəni rəsmi dil olmalıdır. Ölkəmizdə rəsmi sənədlər hansı dildə yazılır? Azərbaycan türkcəsində yazılır. Bu qədər uşaqlar, ümid edirəm bu qədər dərin məlumatdan bir şeylər öyrənmiş olarsınız. Sağ olun, salamat qalın. Bu arada kanalımıza abunə olmağı və bu videonu bəyənməyi unutmayın ki, növbəti dərslərimizdə, yarışmalarımızda, test izahlarımızda və s. xəbərdar olasınız. Sağ olun uşaqlar, görüşərik.